Salam əziz kanal izləyicilərimiz. Yeni bir mənzilimiz çıxıb satışa. Mənzil yerləşir Xırdalan şəhərində, Sultan restoranına, Sürmə məktəbə yaxın ərazidə. Hal-hazırda mənzilin qonaq otağındayım. Bura mənzilin qonaq otağıdır. Gördüyünüz kimi çox gözəl, səliqəli təmir olunub. Mənzil 4 mərtəbəli binanın 4-cü mərtəbəsində yerləşir. 2 otaqdan 3 otağa düzəlmədir. Mənzilin ümumi sahəsi 60 kvadrat metrdir. Bura mənzilin gördüyünüz kimi qonaq otağıdır. Çox zövqlə, səliqəli təmir olunmuş mənzildir. Keçək mənzilin yataq otağına. Belə bir yataq otağı var. Mənzilin belə bir yataq otağı var. Gördüyünüz kimi burada səliqəli təmir olunub, zövqlə təmir olunmuş mənzildir. Bina tam yaşayışlı binadır. Binanın altında market yerləşir. Marşrut düz binanın qabağından keçir. Keçək mənzilin digər yataq otağına. Bura mənzilimizin digər yataq otağıdır. Gördüyünüz kimi burada çox gözəl, səliqəli, zövqlə təmir olunub. Bahalı aboylar qoyulub, bahalı qapı qoyulub mənzilə. Keçək mənzilin mətbəxi ilə də sizi tanış edim. Bura mənzilin mətbəxidir. İstipol olunub. Belə geniş pəncərəsi var mətbəxin. İstipol olunub. Keçək mənzilin sanitar qovşağı ilə də sizi tanış edim. Bura mənzilin sanitar qovşağıdır. Aksesuarlar qoyulub. Mənzil zövqlə işlənilib. Dəhlizə istipol olunub. Mənzil yerləşir Xırdalan şəhərində, Sultan restoranına yaxın ərazidə. 4 mərtəbəli binanın 4-cü mərtəbəsində yerləşir. Ümumi sahəsi 60 kvadrat metrdir. Mənzilin qiyməti 58.000 manatdan satışa çıxıb. Gözəl, səliqəli təmir olunub. Videoya baxıb kanalımıza abunə olmağı və videomuzu bəyənməyi unutmayın. Bu mənzildən başqa əlimdə fərqli kvadratlarda, fərqli mərtəbələrdə mənzillərim var. Buyurub zəng edə bilərsiniz.